Devam edirik. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin bir pəncərə ixraca dəstək mərkəzində sahibkarlara uyğunluq sertifikatının verilməsinə başlanılıb. Bu proses Azərbaycan Standartlaşdırma İnstitutunun bir pəncərə ixraca dəstək mərkəzinə inteqrasiyası nəticəsində baş tutub. İnstitut ixrac edilən məhsulların yüksək standartlara cavab verməsi və sahibkarların könüllü müraciətlərə əsasında xidmət göstərəcək. Onda deyək ki, 5 dövlət qurumunu özündə birləşdirən bir pəncərə ixraca dəstək mərkəzində növbəti dövlət orqanı fəaliyyətə başlayıb. Azərbaycan Standartlaşdırma İnstitutu ilə bir pəncərə ixraca dəstək mərkəzi arasında əldə olunan razılığa görə sözü gedən qurumun standartlaşma sahəsindəki xidmətləri bir pəncərə ixraca dəstək mərkəzində veriləcək. Uyğunluq sertifikatı və beynəlxalq standartlar bir sıra ölkələr tərəfindən, o cümlədən Avropa İttifaqı ölkələri tərəfindən tələb olunur və biz bu sahibkarların ehtiyac və istəklərini nəzərə alaraq bu uyğunluq sertifikatının bir pəncərə ixraca dəstək mərkəzindəki xidmətini təşkil etdik və bundan sonra sahibkarlar rahat şəkildə bu sertifikatları əldə edə biləcəklər.